ducks. Valla bu da işlemek bizim yani hizmet ediyor. Da halkımız için hizmet ediyor. Teşerlerin düzeldirir, teşerlerin havasını alır. Teşer getirirler, teşer teşer vırır. Sadece olarak bundan çetin diyeceği yok bu da için. Bu vaxta vəmi работать. Немножко холодно, но Bu vaxtda işləmək üçün hava biraz soyuqdur, amma xoşdur. Hardasa gəzmək, evdə oturmaq yerinə işləyirik ki, pul qazanaq. Семья обеспечивает этим. Ну и что холодно, зато Nə olsun ki soyuqdur. Əvəzində ailəmizə çörək aparırıq. Bizə bu bəs eləyir, işimiz budur. Смотря у нас профессия своя, да. Soyuq havada işləməyin. Rahatçılığın qədrini bilirsən, istirahətin qədrini bilirsən. Səhərdən axşama evdə oturmaqla onun qədrini bilməzsən. Onun ayrı həzzi var.